18 aprel Beynəlxalq Abidələr və Tarixi Yerlər Günü münasibəti ilə Beyləqan rayon Tarix Diyarşünaslıq Muzeyində şagirdlər üçün tarix dərsi keçirilib. Azərtaş xəbər verir ki, Azərbaycanın qədim dövlətçilik tarixini əks etdirən açıq səma altında yaradılmış Abidə Muzey kompleksində keçirilən dərs şagirdlərin böyük marağına səbəb olub. Şagirdlər burada qədim Beyləqan ərazisində tapılmış daş abidələr, qəbir daşları, daşdan hazırlanmış qoş heykəllərinə, öyrən qalanın kərpicdən hörülmüş maketinə maraqla baxıblar. Onlar Azərbaycan ərazisində mövcud olmuş qədim dövlətlər, eləcə də xanlıqlar dövrü, Çar Rusiyasının işğalı, Azərbaycan Xalq Cümhuriyyətinin yaranması barədə ətraflı məlumatlar verilib. Sonra Tarix Diyarşünaslıq Muzeyinə gələn şagirdlər rayon ərazisində aşkar edilən arxeoloji tapıntılar, qədim əmək alətləri və əşyalarla tanış olublar. Bildirilib ki, muzeyin qədim və qiymətli tarixi eksponatları diyarın tarixini, mədəniyyətini, etnografiyasını, mənşətini, adət-ənənəsini konkret materiallar əsasında ziyarətçilərə çatdırır. Daha sonra şagirdlər gənclər mərkəzində olublar. Onlara ermənilərin müxtəlif dövrlərdə Azərbaycan ərazilərində o cümlədən Qarabağda məskunlaşdırılması, böyük Ermənistan yaratmaq ideyası ilə həyata keçirdikləri etnik təmizləmə siyasəti, kütləvi qırğınlar barədə məlumat verilib. Xanım Nağıyeva, Tahir Ağaməmmədov, Elmir Laçınov, Azərtac, Beyləqan.